Xoş gördük. Bax bu gördüyünüz ev iki otaqlı, iki mərtəbədən ibarətdir. Əvvəlcədən deyirəm, evin həyəti yoxdur. Yolla gəlirsiniz, kürsünü qalxırsınız, birbaşa evə daxil olursunuz. Gəlin elə göstərək. Onu da qeyd edim ki, çəkilişdə nə görürsünüzsə, hamısı, bütün əşyalar qiymətə daxildir. Qiymət də cəmi 28 min manata. Pəncərələrin reşotkaları qoyulub, qazı, suyu, işığı, mərkəzi kanalizasiya sistemi, birinci mərtəbədə bir otaq, mətbəx və sanuzeldən ibarətdir. İkinci mərtəbədə bu gördüyünüz yataq otağından ibarətdir. Hətta bir balkon da var, onu da göstəririk. Qiymət 28 min manata təklif olunur. Kombin sistemini də gördünüz. Belə, yerləşmə yeri Masazır qəsəbəsi, dayanacaq 50-60 metr məsafədə, iki mərtəbəli, iki otaqlı, tam əşyalı. Belə evlər bilirsiniz ki, satışda çox qalmır. Təşəkkürlər.